rayonun başçısı, dayıtıra başçısı. O məni zəng elətdirir, çağırtdırır, qəbul edirlər. Amma məsələ burdadır ki, indi bax, bu da bir ilə yaxındır ki, mən o, elə hansı qapıya deyirəm, deyirlər bizim borcumuzdur, sahnəsi eləyək. Kanalımıza müraciət edən 1-ci Qarabağ müharibəsi iştirakçısı Əli Abdullayev bildirir ki, bir ilə yaxındır ki, aldığı 50-lik maaşı dayandırılıb. Deyir ki, dəfələrlə 50-liyin təyini mərkəzinə müraciət etsə də 50-liyi bərpa edilməyib. Vətəndaş Azərişıq tərəfindən onun elektrik təchizatının da dayandırıldığını, artıq ətrafda olan insanların köməkliyi ilə yaşadığını dilə gətirir. Təfərrüatlar video reportajda. Abdullayev Əli İsmailoğlu, Qubadlı rayonundanam. 1968-ci il təvəllüdlüyəm. Mən ilk yaranan batalyonla könüllü döyüşçü olmuşam. Yəni, Qubad sərhəd boyu Laçında o bir 11-12 kəndin alınmasında özüm həm zod komandır olmuşam, həm kəşfiyyat dəstəsələrim üzvü olmuşam. Yəni, mənim əsas döyüşlərim o həmin dediyim ərazilərdə olub ki, o böyük biz əsas pozlar almışıq. Hətta elə olub ki, biz balaca bir dəstəklə gedib, susuz dağ postu deyilən ən yüksək postu götürmüşük. 4 nəfər miniyə düşdük. Məndən arxada olanlar, biri şəhid oldu, milli qəhrəman Aqil Məmmədov. Biri şöhrət ordeni verilib, Qabil, o birisimiz. Biz müasirə şəraitində olsa da, o meyitləri yaraları çıxartdığa nail olduq. Bizə köməyə gələn dəstədə onlardan da 11 nəfəri şəhid oldu, onların da üçünə milli qəhrəman verildi. Yəni, mən döyüş haqqında danışmaq biraz mənim üçün çətindir ki, onlar hamısı haqq dünyasındadır. Mən də bu vaxtı, yəni hansı döyüş yolları keçmişəmsə, mən o haqda bir neçə döyüş yoldaşım qalıbdı həyatda, onlar danışa bilərlər. Prezidentə qayıtı alırdım, həm də 2-ci qrup Qarabağ əlliydim. Mənim pensiyam xeyli vaxtı kəsiblər, daha vaxtı siyavuş bilir, mən bilmirəm, yadımdan çıxıb. Aradasa elə gələn ay, iyun ayında bir il olacaq ki, mənim pensiyalımı kəsiblər. Səbəbi nədir? Özüm də yüksək, həm də şəkər xəstəsiyəm. Mənim pensiyamı kəsdilər, sonra çağırdılar şeyə, o Zərif Əliyevanın yanına. Orada dedilər ki, narahat olma, 14 günə düzələcək sənin işin. Sonra bir neçə dəfə mən çağırdılar, komissiyalar oldu 8-ci poliklinikada. Sonra ora çağırdılar, yenə dedilər narahat olma, narahat olma. Hələ də iş... Araban nə qədər kesib kəsilənlə? Gələn ayın, iyun ayında elə bil ki, bir il tamam olacaq ki, kəsiblər. İndi siz necə dolanırsınız, nə ilə dolanırsınız? Valla, indi biraz yaraşmır adama demək. İndi bacım uşaqlarıdır, indi siyavuş var, indi stanis. O, sağ olsunlar. İndi köməkli elirlər. Sizin işiniz niyə yoxdur indi? Bacıma xəbərdarlıq gəlmişdi ki, siz ödəniş eləməlisiniz. Nə zaman kəsilmiş işiniz? 5-ci günündən. 5-ci günündən deməli ki, siz burada qaranlıqda oturmuşsunuz. Ha, sonra bacım oğlu şeylədi, gəldi apardı, Sumqayıt dağıdım. Dedim, bugün gələm, görəm ki, tapam onlardan, deyəm işığı qoşsunlar, o da hələ tapam mənim. Nərmanov rayonudur. Fətəlxan Xoyski 140A, mənzil 46. Sizə işığı kəsməmişdən qabaq xəbərdarlıq etmişdir? Ha, iki dəfə yazıqlar. O deyək ağızları qoşdur. Nə qədər borcunuz var? Onu bilmirəm. Yəni, pensiyam kəsiləndən sonra bir-iki dəfə ödəniş zadə eləmişdik. Siz nə vaxtdan yataqxanada yaşayırsınız? Elə mən haradasa qaşqınçılıqda gələndən bir... Hansı rayonlansınız? Qubadlı rayonuna baxdı. Göndərdilər şeyə, 4 nömrəli xəstəxanaya, maliz, uzun müddət orada oldu malicədə. 2000-ci ildən səhhətimlə bağlı, mən bura, çünki mən... Xəstələrlə bağlı göndərdilər, ya Respublikanskiyə deyirdilər, get, ya da get şəhər, Sumqayıtda Qubadlı xəstəxanası var. 3-4 gün bundan qabaq, həftənin 3-cü günü Qubadlı rayon icra hakimiyyətinin başçısı mənə çağırtdı ki, yanına. Orada mənə dedi, sənin nə çətinliyin zadın var, mənim qapım sənin ki, adamın üzünü açıqdı, gəl.
Mən də dedim, mənim pensiyamı kəsiblər. Orada da bir nəfər mənim tanıdı. O vaxt bizimlə döyüşdə olub seçdi. Dedi, mən elə bildim, bəs sən şəhid olmuşsan. Mən də dedim, bəs mən şəhid olmuşam, bəs mən indiyə qədər ailəmə, uşağıma heç bir dəfə olsun hiç maraqlanan olmuyor. Yox, mən şəhid olmamışdım. Elə bil, o vaxt mənim 2-3 dəfə haqqımda çıxmışdı ki, mən şəhid olmuşam. Yaralanır sadəcə. Hə, o vaxtları elə mən ağır yaralı olanda, mühasirədə sutkalarla qalanda elə yayılmışdı ki, siz mən şəhid olmuşam. Siz Qubadlı İcra Hakimiyyəti ilə görüşdə söyləmədiniz sizin vəziyyətinizin ağır olmağı, hətta işıq pulunuzu ödəyə bilməyəcəyiniz. Yox, sizə nə köməklik göstərdi? Onu demədim. O bir şey, elə başçının özü də qəbul elədi. Birinci müavin dedi ki, sən çeylə, sana pul yığaq verək, icra hakimiyyətin işçiləri. Çətin dövür, dedim, mən dilənçi yolçu deyiləm, mən o vaxtı, yəni kim olur, onlar məni başçı yaxşı tanımasa da. Apardılar şeyə, o baş idariyə. Orada dedi, narahat olmuyor, burada da yazılıb ki, bu müharibədə olubdu. Onun da üstündən xeyli vaxt keçir, mənə dedilər, get Kapital Bankdan kart al. Getdim, aldıq onu, gətirdik kartı, pul vurmurlar. Sonra məni çağırdılar şeyə, o baş idariyə bir tekə. Oradan dedilər, Nərmanov sabəzi verəcəyik. Onlar dedi, bizlik də... Ötür-ötür oynamadınlar yəni. Hə, dedilər, gedin dost xidmətinə. O Siyavuş mən apardı dost xidmətinə. Onlar dedi, bizlik də əl. Oradan göndərdilər, başqa bir idarə var onun yanında. Ora, onlar da dedi, bizlik də əl. Sonra dedilər ki, belə yazılıb, amma pul zad vermirlər də. Yəni, kartlarıma aldırıblar, amma sonra heç nə vermədilər. Ki, mən pensiyamı şey eləyin, mən pensiyamı alım, mən kimisə əlinə niyə baxım, mən belə olmamışam, bacı, mən yəni, biraz pis çıxmasın, mən özümə görə mən vətəndaş olmuşam. Rusiyanın, SSR-nin hərbi xidmətində mən Zamstaşına rota serjant gəlmişəm, burada döyüşmüşəm, buzot komandir olmuşam. Bəy, bir sual verin sizə. Rayon Respublika tədbirlərində olmuşam, hərbi yarışlarda, səs müsabiqələrində, müəyyən. Mən belə olmamışam, axı mən sağlamlığımı qoydum ki, bizim xalqımız, vətənimiz yaxşı olsun. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə göndərdiyimiz sorğuya cavab olaraq bildirilib ki, Əli Abdullayeva 3-cü qrup 50-lik təyinatı verdi.